Herkese salam dostlar. Kanalıma hoş gelmişsiniz. Her birinizi hoş gördük kanalımda. Ne vaxtdandır ördəkləri falan görmek isteyenler var. Bu da bağçamızın son halıdır. Bütün heyvanlarımız demək olar gəlib bura. Qazlar falan düzələrdən də artıq yavaş-yavaş öyrəşirlər, keçirlər bura. Ne vaxtdandır ördəklərimizi görmek isteyen var idi. Elə düzün desəm 2-3 gündür çəkmək istəyirəm. Səhər yeyirlər, mən biraz gec oyanıram, çıxıb gedirlər gölə. Baxın bura gölə. Bir də görsən yarısı gəlir, yarısı gəlmir, tuta bilmirəm bunları. Axşam çağı da həyətə gələn vaxtda mənim işim çox olur. Yəni digər heyvanları toyuqcanı rahatlayırıq deyə, onların yemindən verirəm, yerlərinə sallam deyə vaxtım olmur, çəkə bilmirəm. Dedim bu günləri sizlərə çəkeyim. Həm bunlar haqqında ümumi bir məlumat verəcəm. Ümumi məlumat dediyim, yəni neçə günlükdülər, yem rasionları hal-hazırda nədir, inkişafları necədir, əlimizdə olan hansı cinslərdir filandır. Onlardan danışacağım. Həm də elə hinduşkalarımız da orada da, cücələrdən də burada var. Cücələrə H vaksini vurmuşam, onun haqqında məlumat verəcəm. Elə ümumi belə bir video istədim çəkək sizlərlə. Demək dostlar, burada hal-hazırda 28 dənə özümüzə ördək qaldı axırda. Yəni qaldı dediyim satdım filan, geridə qalan bu qaldı. Yəni istəyənlər var idi, satmadım. Ördəyi bir balı ikən satmaq ən asandır, balı ikən satmaqda. Ən uğurlusu da o da elə. Yumurtadan çıxmış halda satasan. İndi hal-hazırda burada bilmirəm neçə dənədir. Səhv eləmirəmsə 2-3-4 dənəsi yoxdur burada hələ. Geri qalan da buradadır. Günlüklərin deyim sizlərə. Bu içində iri görünənlər var ha. Qənədinin zadının çıxmasından bilirsiniz də. Onlar elə bil ayın 9-u bir aylıqları olacaq. Bugün ayın 4-üdür. Ayın 9-u bir aylıqları olacaq. Bunlar da onlardan 10 gün balacadır. Bu içində gördükləriniz var. 10 gün balacadır. Bir dənə orada ağ ördəyi var. Belə. Bunlar ikisi biraz çox cır qaldılar. Görürsünüz də yəqin ki. Onlar ikisi bir dənə içində çox cır qalıblar. Onlar da gediblər atasına oxşayıblar, erkək ağ ördəyə oxşayıblar. Elə biraz cır qalıblar. Geri qalanda burada da amma ağdan yoxdur. Ağdan yoxdur. Baxın bu ağdan yoxdur deyəsən biri. Onlar göldədir yəqin ki. Geri qalanlar da hamısı buradadır. Yem rasyonları nədir? Bunlara deməli hardasa bir 10 gün qabaqdan, 10 gün olmaz bəlkə də. 8-9 gün qabaqdan, 10 gün qabaqdan deyə gəlir. Təxmini 10 gün olar. Buğdaya keçdim, sırf təmiz tam buğdaya keçdim. O da gördüm axı buğda da biraz şeydir, çox yeyirlər bunlarda ördəklərdə. Yəni səsli ördəyə nisbətən az yeyirlər, amma yenə də ördək olaraq çox yeyirlər də. Ona görə artıq bunlara qara undan buğdanı qarışdırıb verirəm. Həm də gördüm ki, günlük deməli hardasa bunlara 2 kilo yarım buğda tökürdüm. 2 kilo yarım, 2 kilo 800 təxmini bu aralarda da 3 kilo olmurdu amma. Bu aralarda tökürdüm, görürdüm ki, tam olaraq o şey doymurlar. Ona görə gətirdim bunlara, başladım qara unla qatmağa. Həm belə bu şəkildə həm doyurlar, həm də mənə biraz yüngüllük olur da yem barədə. Başa düşdünüz, yəni biraz yüngüllük olur barədə mənə. Yaxşıdır vəziyyətləri. Bunlara heç nə verməmişəm. Bircə dəfə nə bilim bir ay yarım idi filan idi. Lasota vaksinim qalmışdı artıq aldığım. Ondan töküb sularına içizdirmişəm. Vaksin vurmamışam bunlara. H vaksini vursoz yaxşı olar 2 ayından sonra. Yəni əgər imkanı çatırsa, gücünüz çatırsa, mümkündürsə H vaksini vursoz bunlara məncə yaxşı olar. Amma mən vurmamışam. Bunlarda onsuz bilirsiniz ki, ördəkdir, qazdır, elə xəstəlik olmur. Sadəcə bu biçim vaxtı elə bu aylarda, bir ay bundan sonra, avqustda filan kimi bir ayaq tutulma olur bu qazlarda, ördəklərdə. Onun da səbəbini mənə desəz ki, Ayxan tam olaraq çarəsini bilirsənmi, səbəbini bilirsənmi? Vallahi bilmirəm mən də, amma ölüm halı çox az hallarda olur da. Belə deyim də, mən bunlara verirəm. O vaxtı oksitetraskelin verirəm, ultraseptol verirəm. Yəni qarnı ağrı, antibiotik belə demək lazımdırsa verirəm. Yəni qalırlar. Heç bir problem olmur, ölüm olmur, amma yenə bir miqdar zəifləyib elə olurlar. Ölüm halları çox nadir hallarda bu ördəklərdə, qazlarda kütləvi ölüm halı çox nadir hallarda yaşanır. Burada da o səs hündüşka deyib, hündüşka vurur cücələri. Ona görə onların səsidir. Hündüşkalarımızın da vəziyyəti yaxşıdır. Sonuncu videomuzda göstərmişdim ki, o bir dənə zəif hündüşkan var, o da öldü.
geri qalan bunların vəziyyəti hələ yaxşıdır. İçində bir dənə də o ağ var idi, hansı ki göbəyi açıq çıxan var idi. Ha, onu qoyub buna keçirəm, amma özürü sayın deyim. O ağ kimi var idi, ha, göbəyi açıq çıxan, biraz da cır qalıb digərlərinə nisbətən. Onun elə bil ayaqlarında tutulma kimi olurdu. Vitamin zad verdim, elə bil biraz yaxşıdır, amma sizlərə zaten o çıxanda demişdim ki, ondan qoşu olan bir şey deyil də. Həm hamısından balaca qalıb, həm də elə sanki ayaqları filan tutulurdu. Ördəklər haqqında düşünürəm ki, başqa məlumat nə verəcəyim, bunlar haqqında bilmirəm. İndi yenə ördəyimizin çıxışları olacaq. Bir gün indi onları da çəkib göstərəcəyim. Həm hamısı nə yatıb o çıxış olanda elə o çıxış barədə çəkəndə sizlərə danışaram o barədə. Artıq bunların anaları ikinci dəfə qırt yatıb çıxartmağa az qalıblar bəzisinin. O sonuncu çıxan 22 ördəyimizdə yumurtamağa davam edir. Onu bundan sonraki videomuzda ördək balalarımız çıxacaq. Onlarla bərabər göstərib, onlar haqqında da məlumat verməyi düşünürəm. Bu hündüşkamızı atmışdıq çölə, artıq 3-4 dəfə cütləşməyini görmüşəm. Yumurtayır mı, yumurtamır mı bilmirəm, çünki artıq yazdı, hər yer ot filan basıb. Ola bilər ki də yumurtayır, çıxa xəbərim yoxdur. Yəni onlar artıq bundan sonra çıxan hündüşka balası, yəni o hündüşka kimi görmürəm də mən onu. Nə çıxar, nə qalar mənasında saxlayıram onu. Yəni bundan sonra nə çıxar, çıxar. O fərə quşumuzdur, hələ də bağlı şəraitdə saxlayıram. Ayılmaq bilmir ki, bilmir. Onu da deyim sizlərə. Elə buraxan kimi gedib yatır orada burada açıq yerlərdə. Belə qazlarımız da o göldə çimirlər, su içirlər, elə gəlirlər bu bağçada belə yatırlar. Bu böyük qazlarımızın halıdır. Hə, sonuncu bir short videomda da bu ağ qazlardan satdığımı demişəm 15 manata. Mən o videonu çəkəndə 28 günlük idi bu qaz balalarımızda. Bir xanım altında yazmışdı 28 günlük nə balacadır. Məndə 1 ay 5 günlük idi. Bunlardan böyüdür. Əslində həm bu qazlarımızın balaca olmağına adım qədər əminəm. Eyni günündə olanlar varsa, yəni çəki ilə ölçüb sizə göstərə də bilərəm, yarışdıra da bilərik. Yəni balaca olmadıqlarına 100% əminəm. Həm də arasında bir həftə qaz balalarında böyük fərqdir. Məsələn, bu qazla bu qazın arasında 8 gün fərq var. O qaza baxın, bu qaza baxın. 8 gün sonra bu da eyni boyda olacaq. Yəni onu nəzərə alsaq, yəni bir həftə qaz balalarında az bir vaxt, az bir sürə deyil. Yəni bir həftə sonra olan arasında 8 gün fərq var. Ona baxın, ona baxın. 8 gün sonra o da o boydan olacaq. Bunlardakı digər qazlarımızdır. Bunları zaten görmüşsünüz, bilirsiniz. Bunlar artıq yetişkin türklərin demək olar ki çıxartdılar. Demək olar ki, yox, çıxardıblar. Artıq böyüməyə də davam edirlər. Vəziyyətləri yaxşıdır. Onların da yem rasyonundan danışım. Bunlara da nə verirəm? Bunlara da həmçinin uşaqlar qara undan buğda qarışdırıb verirəm ki, həm də bunlar da qaz zaten elə çox yemir, amma bir miqdar o verdiyim də aşağı salmaq üçün, yəni çəkilən xərci aşağı salmaq üçün bunlara da qara un qatıram. Həm doyumlu olur, karbohidrat da qəbul edirlər, ekstra karbohidrat da qəbul edirlər. Yəni verdiyim dəndən, yemdən biraz da artığını verirəm ki, qara un da verirəm, yaxşı olsunlar, daha yaxşı olsunlar. Onların da vəziyyəti o. Bu videomuzun əsas məqsədi zaten bu lal ördəklərimizi çəkməkdir. Çünki görmək istəyənlər var idi. Hə, nədən danışacaqdım sizlərə? Baxın, məndən soruşan olur ki, ən iri çəkili cinslər hansıdır? Mən bilirsiniz ki, qarışıq sürü saxlayıram. Aldığım ördəklərin, damazlıqların aldığım yerlərdə yenə onlar da qarışıq sürü saxlayırdı. Yəni bu ördəkləri aldığım həyətdə var idi fındığı, ördək var idi, fındıq rəngi deyirlər də. İndi həmçinin o balalar ondan çıxıblar. Ördək var idi, lavanda var idi, macar var idi, bu zümrüd var idi. Bir krasnodar yox idi. Krasnodardan başqa hər şey vardı. Ağ ördək də var idi. Eləcə mən aldım, onların içindən seçdim, aldım. Mən təbii ki ağda seçmədim. Atam almışdı daha doğrusu. Lavanda və macar almışdı. İndi mən də gətirib qarışıq sürü saxlayıram. İndi mənim həyətimdə gəlib, bunları sizə demişdim ki, mən lavandaya oxşatdım. Bunlar çıxanda da, balalar çıxanda. Amma digər ki, məsələn, bunlar o fındıq rəng deyirlər də, fındıq rəngi deyirlər. Biraz sarımtıl kimi. Baxın, bu ördəklər ondan çıxıblar. Bu görürsünüz ki, o tam olaraq o fındığı rəng deyirlər. Ondan da deyil. Elə bu lavanda ilə onun qarışığı kimidir. Görürsünüz, baxın rənginə fikir verirsiniz. Sanki bəlkə böyüyəndə lavanda da olma ehtimalı var, ancaq yəqin ki, o da bilmirəm. Rəng olaraq, tam olaraq nə olacaqlar. Çünki mən heç vaxt nə lavanda balası, nə də bu fındığı rəng deyirlər. Onun balasından heç vaxt görməmişdim. Çıxanda mən lavanda balasını oxşatdım ki, zaten hamınız elə, yəni saxlayanlar bildi ki, bala çıxanda o rəngi oxşadı. Lavandanın balası necə çıxırsa o rəngi oxşadı, amma bu rəngi oldu. İndi sürümüzdə bizim zümrüd də çıxıb,
tamı da var zümrüdün. Tamı deyəndə ki, yəni kopya o rəngdə olanlar da var ki, ən böyükləri də elə içində görürsüz ki, erkəklərin filan da ən böyükləri də olardı. Məsəl üçün görürsüz nə boyları nə çəkilidir, uzundur, böyükdülər cüssü olaraq. Demək ən yaxşı çeki almaq istəyirsinizsə, hansı cinslərdən deyirsə almaq istəyirsə, zümrüd yaxşı çeki verən cinsdir. Macar yaxşı çeki verən cinsdir. Lavanda Macardan da yaxşı çeki verən cinsdir. Daha sonra Krasnodarda, hansı ki qırmızı öküz də deyirlər, o da yenə yaxşı çeki verən cinsdir. Ən az bu ördəklər cinsləri arasında ən az çeki verənlər ağlar və ağlı qaralı olanlardır. Geri qalanlar maşallah olsun daha yaxşı çeki verir. Onu da sizlərə bildirmək istədim, demək istədim. Bunlar bu qədər. Ümid edirəm yaxşı izah edə bildim sizlərə hər şeyi. Bu da gölümüzün vəziyyətidir. Bu özümüzün gölümüzdür. O da sünni, yəni olan göldür. Bu özümüzün sünni qazdırdığımız, düzəltdiyimiz göldür. Belə. Orada da baxın qazlarımız da elə baxsıda otlayırlar, gəlib girirlər orada gölün qırağında. Həm çimirlər, həm sularını içirlər. Biraz da həzmək eləyib təzədən gedirlər otlamağa. Belə dostlar, sağ olun, salamat qalın. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Allah sizi var eləsin, minnətdarım. Yenə növbəti videomuz hər halda ördək balalarımız çıxacaq. Onlar haqqında danışaram inşallah. Videonu sonlandırmışdım, amma gördüm cücələr belə həyətə səpələniblər. Dedim bunları da çəkeyim. O haş vaksini vurmuşdum, axı ondan danışmamışdım cücələrə. Bu da cücələrimizin vəziyyətidir, belə həyətdədirlər bir çoxu. Bunlara da dünənləri gətirdim, haş vaksini vurdum. Dünən yox, İsrailləri 2 gündə artıq haş vaksini də vurmuşam. Artıq xəstəliklərində belə demək lazımsa cücələrimizi qorumuş olduq. Kürəyə görə üzr istəyirəm, çox uzun tutmayacağım. Sadəcə xəbərdar eləmək istədim ki, artıq cücələrimizə də yəni haş vaksinin vurdum. Artıq 2 aydan sonra vurulmalıydı. Hətta mən gecikdirmişdim. Belə qurd dərmanı da verdim cücələrə, onu da deyim sizlərə. Artıq atma dərman verdim, bir-bir tutdum, boğazlarını atdırdım. Çünki yemində vermişdim, yadınıza düşürsə demişdim ki, xeyir eləmədi. Qurd dərmanı da verdik cücələrimizə. Cücələrimizin də son vəziyyəti budur. Məsəl üçün bu aldığımız 100 dənə cücələrdən olanlardandır. Maşallah 2 ay, 3 ay hələ tamam olmayıb. 50 günlükdür, vəziyyətləri budur. Amma içində məsələn elə balacası da var. Amma bir çoxu belə iri-iridirlər, maşallah olsun.